Tuhmətini ey alıb olaman. Mən haqqımda şimdi nahaq tuhmətlərini etib, həm məqəb məni yalan söyləgən üçün mən bunu haqiqatını açış üçün gəldim birə. Şunun üçün birə bağırdım, məni kabul etib aldılar, adı fəmiləmi yazdılar. Mən əyərimdə acaşqanım yox kanuni dedim, bu çıxara məkərlər mənə desəm. Bir işçisi, bir kız aytdı. Yox, bunu zəhli yox, siz çıxışınız üçün birə bu nəticin şərt eməz, özəm doğulimiz onu dedi. Dedi ki, müqabət edib ki, bu nələrin heç kasını xoval yox, Amin apamızın, Hacı mamamızı minlə min rahmet şu adamlara. Heç kanı deyib edə nə bulmadı. Mən birə çıxışıma şu, girdim, kabul edib aldılar. Özəm doğulimiz 2 il oldu acaşmalıma, acaşqarıma da baytın dedi. Ha, o yetən bir gün vüyədə bir eşit kasalan çıxıb oladı, vüyədə yəqəbləni. Muhabbet edib ki, bilib kasalan çıxıb oladı desəm, bizən işimiz, siz çıxmayız, bunuza çıxamayırlarsın dedilə ama. Hey, mən yaxşı dedimdan, şöyə çıxdım. Mən el atda şunində yama işlənə tüpürtdü, hava şalını uğurladı, pılını uğurlak getdi, dəb ayıp çıxdı, ləkin bulanı həmməsi yalğan. Doğru, mən yar-yara bağırdım, ləkin mən yar-yara bağırışdan maqsadım bu bulmağam, mən ərkırab bağırmağam mə verə. Mən muaxay tərədim. Apa, mən dəyib çıdab yürməyin. Mən sizin olunuzda basam çıdamaz hədim bu işlərə. Ey az qız sən, baxdı boluşuz gərək qo. Nə üçün bu zülümlərə çıdıysız dəb? Apama köp aytqanma, ləkin apam yox qoy, əkən xuda insaf bərər dəb yürgən. Acayaşınla deyənim üstündə mənə əkən urbam taşan. Uyuyan kız vaxtımda el, yakında bu an neresi, o 2 yıl eldim. Surtdaşan vaxtında, yüzlerim gökergende uçası koyulan hele gelip, benimle şu yaz maravuş dağı edilir, hele durgan boşu yekar izala. İş kılıp, beni şu arna musumam döküp yürgen yekem köyüp, yama işten etip, köçelerde içip, her kıl yolladı yürgen için, beni abroyma putur etken, yüzüme dağ düşürgen yekem. Ləki apamdan birəm yamalıq görməyəmiz bizə. Mən biləməm. Bulan küzət bürgən nəki. O köçə deyilə bilmiydi o bizən öydə nə obuddur qanını. Xəsət edəməz. Mən əkəm qub olmasa, nə üçün mən yamalaşım gerək? Otam, birisə enəm. Ləki mən haqiqatını aç çəkmə. Əkəm bu əyal kişiyə ətələdən mamiləni etməsədi. Özüm, xatınım, ailəm bu, bala çakam dəb, heç qaçan bizə mihir verməyəm. Qızım dəb, aytmağam mən hayatımda. Qurub, söküb, minət. Minətdə ölümümüz yaxşı, zərər yox onu. Ləkin minət məni indi. Hazır açarım, abroyumu dök iki hatırla. Mənəm qayna qaynatam ba, başqa ba. Minət bir şəhərini xalamağam mən heç qacaq. Minət birə gəlib oturuşmam məni uyan, minin qaranda. Ləkin mən çişim gerək, haqiqatını. Əkə, nə üçün mündəti bürüsünüz axı, nə üçün? Siz ailə gərəkməyimi, şu dərəcədə bizan bu gitgənmiz ailəyizdə. Ballarınız üzüyüz, püştü kəmərizdə boğan balla qo, nə üçün mündət köçədə yürüz qoyuz ballarınızı? O, şalını sattı, malını sattı, başqa etdi deyən gəblər, həm nəsi xata. Mən özüm barıb, bulayamam bozsa məkəmlə, mən hazır açarım, barıb xor attıram məkəmlə. Barqanında öz ağzı bilə aytdı bana, satıb erdim həmən ərsəni, gerək kim qarıydı bu mallara dedi. Şahlanam sattım, mallanam sattım, gerək minima dedi. Bizə indi bürək çıxatır edik, tumşort ağım bilə. Şunda əkəyə bizə pul bərd durun, yardım et durun, bar edik əkəm yana, yakında əli. Bir həb dəlikdə. Şunda əkəm aytdı ma gerək mislə sizə dedi. Mən öyrəşim gerək dedim, mən yaş qızacaqma, gerək miydim ay, heç nəsə de. Acı yaş çəkmişsin, bu oldu mu, bu hayat tamam mı desəm, Allah dedi. Mən pul gerək özümə, sizlərə bərinməm, mən gerək miydi sizlərdən payda yox mu dedi. Öyrəşim gerək dedi. Mən bu yerlə apama ait mi yürüvədim? Özü kəsərləm bürtdü, zorga yürtdü, yürək ağır idi. Şəkəmdən, zülmündən, yine hazırım, yürək kəsər bob oturtdu. Şunu hep internete çıkarıp verdiler. Kötü değiller hem bize yamallar. Ula niye ben bile dahi bize öyle değil vecini. Uyuyel ata özü bir düzük adam inanmaga. Hem ne suyundan kalmışak giyem. Uruşup kırışıp pastayenime görgürgen mi? Özken yerim bileme. Hiç kası yakışı adam ne suyu değiller.
Hem neyse üyündü tinçemez. İçirip çeki bir gün adam ola köçe değil emmez. Bizden üçüne bir hamalat durgan. Lekin ne yapamı bilemem. Niye re varsa apam bile yanında yürgen ben. İşlese ikimiz ne iş egemiz. Neyine tepkemiz. Ekem gerek bulsa bir neyse yapın sorasam. Bar işle üzün tap de babam ikimizi vurup çıkarı vergen. Kışlada köçede pireşke satıp işleyemiz bize. Yazınca okuramalarından pireşke satıp yürgenmiz ikimiz. Minet et. Şunda mı hiç kim bize üyümüzde kalır ama ne çeyini bir tuttuğu bize şunu et bürgenimiz üzleri çevirdi oturup geplidile. Apam nacoya hareket etkenli ya bir haram yürgenimi görmedim mi? Hiç kaçan. Ne o gep bu basa bana ait adı apam. Hiç kan ise bir aşır mıydı? Apam yürgen yolu doğru. Ege ekem hata yolu yürüttü. Ekem hiç kaçan doğru yolu yürüttü. Hak ekem demme. Üzem güveversin. Başka yapım yok.